rəsmi nikah haqqında şəhadətnamə və kəbin kağızı. Bir çoxları dini kəbinin vacib olmadığını, əsas zəruri olanın rəsmi dövlət nikahı olduğunu desə də, bunun əksini düşünüb hər iki nikahı edənlər də var. Bəzən isə sadəcə dini kəbinlə kifayətlənənlər gələcəkdə müxtəlif problemlərlə üzləşirlər. Dünyanın bir sıra ölkələrində ailəyətə quranların heç də hamısı rəsmi nikaha girmirlər. Qərb ölkələrində ilkin nikahlar rəsmiləşdirilsə də, qısa müddət sonra onların çoxu pozulur və qeyri-rəsmi nikahla yaşanılan sayı artır. Müsəlman ölkələrində isə fərqli ənənələr mövcuddur. Buradakı qaydalara görə nikahsız yaşamaq doğru sayılmır, amma rəsmi nikaha girmədən də ailə qurmaq, birgə yaşamaq mümkündür. Ötən il ölkəmizə qeyri-rəsmi nikahlardan 24 mindən çox körpə dünyaya gəlib. Bu rəqəmlər ölkədə rəsmi nikahı nəzərə almayanların sayının az olmadığını göstərir. Rəsmi nikahın olmaması gələcəkdə ailədə baş verə biləcək hər hansı bir münaqişə zamanı ciddi problemlərin yaranmasına səbəb olur. Boşanma hallarında əmlak bölgüsü və ya alimentin alınmasında qadınlar çətinliklərlə qarşılaşırlar. Rəsmi nikah dedikdə bu dövlətin tanıdığı və hüquqlarının pozulduğu zaman təminat verdiyi bir aktdır. Məsələn, deyək ki, rəsmi nikah olmadığı təqdirdə ərlə arvad bir-birinin vərəsəsi ola bilmirlər. Amma rəsmi nikah olduğu təqdirdə ər və ya arvadın biri öldükdə onlardan biri digərinin vərəsəsi olur. Rəsmi nikahın olmaması həmçinin qeyri-rəsmi nikahdan doğulan uşaqların sayının artmasına səbəb olur. Dövlət Statistika Komitəsinin məlumatına görə ötən il rəsmi qeydə alınmayan nikahdan doğulan 24038 uşaqdan 9411-i şəhər yerlərində, 14627-si isə kənd yerlərində dünyaya gəlib. Dünyada daha inkişaf eləmiş cəmiyyətlər belə ailəsiz cəmiyyət modelinə hazır deyillər. Yəni xüsusilə uşaqların tərbiyə olunması, uşaqların böyüdülməsi, yəni övladların böyüdülməsindən danışanda mütləq bir ailə institutu olmalıdır. Bütün bu deməli prosesi, ailə prosesini, uşaqların böyüdülməsi və s. və ilaxır amilləri nəzərə alsaq, mütləq ailələr dövlət qeydiyyatından nikahlarını keçirməlidirlər. Bəs hazırki dövrdə rəsmi nikahla qanuni ərəlvad olan cütlükləri dini kəbin kəstirməsinə ehtiyac varmı? Rəsmi nikah kəbini əvəz edirmi? Bu suallara cavab verən ilahiyyatçı Hacı Şahin Həsənli bildirir ki, bilərəkdən dini kəbinsiz olan ailədə doğulan körpə halal hesab olunmur. Kişi ilə qadın bir-biri ilə evlənməyə qərar verdiyi də İslama görə onların arasında kəbin kəsilməlidir. Yəni nikahın bağlanması vacibdir. Bu zaman tərəflərin bu nikaha razı olmaları başlıca şərtlərdəndir. Bunların hər ikisi vacibdir. Dini nöqteyi nəzərdən kəbin oxunmalıdır və dövlət qanunlarına əməl etmək üçün nikah bağlanmalıdır. Ona görə də bunların hər ikisini biz insanlara təbliğ etməliyik ki, ailənin qanunu olması üçün Allah qatında və dövlət qanunları tərəfindən təsdiqlənməsi üçün bu hər iki nikah qəbul olunmalıdır. Bəs görəsən əksəriyyəti müsəlman olan Azərbaycan vətəndaşları rəsmi nikahla yanaşı dini kəbinlə bağlayırlarmı? Rəsmi olsa daha yaxşı. Amma evdəkilər bəlkə də istəyər də. Hər ikisi vacibdir. Şəxs səni müdafiə eləyir, qoruyur. Dini də ki, halallığına olur da. İmam nikahı daha vacib. İlahiyyatçılar etiraf edirlər ki, dini nikahdan sui-istifadə edənlər də var. Onlar cütlüklərin ali hüquqların təminatı üçün rəsmi nikahın vacibliyini vurğulayırlar. Dinimiz də dövlət qanunlarına sayğı ilə yanaşmağı tövsiyə edir. Ona görə də din xadimlərinə Qafqaz Müsəlmanlar İdarəsi tərəfindən tövsiyə edilir ki, rəsmi nikahda olmayan insanlar üçün dini kəbin oxumasınlar ki, hər hansı bir ziddiyyət yaranmasın. Yəni məscidlərdə dini kəbin oxunanda nikah haqqında şəhadətnamə tələb olunur. Araşdırmadan belə məlum oldu ki, bugün hər hansı qadın və yaxud kişi dövlət nikahı ilə evlənirsə və bilirsə ki, şəriət hökmünə görə İslamın nikah forması da lazımdır, onu kəstirməlidir. Bunun vacibliyinə xəbərdar olmayan şəxslər isə üzürlüdür. O vaxt ki, bunu anladılar, onu dərhal oxutdurmalıdırlar. Amma bizdə demək olar ki, bunu hamı bilir. Rəsmi dövlət nikahından sonra məscidlərə müraciət edib dini kəbinlərini də oxutdururlar. Mürvət Salikoğlu, Seyid Ülvi Eyvazov, xüsusi olaraq hər həftə üçün.